الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، deyir ki, qəlbin hərəkəti və iradəsi, iradə yəni istək, istəyi və o qəlbin hərəkəti Allahdan başqası üçün olarsa, ona görə deyir, cəsədin də, o bədənin də etdiyi hərəkətlər və eyni zamanda qayıdıb qəlbin də hərəkətləri fəsad olar, xarab olar. Vaxtı sünəndə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, Mən ə'ta lilləh və mən ə'a lilləh və əhəbbə lilləh və əbğada lilləh fəqad istəkmələl imən. Kim deyir Allah üçün verərsə və Allah üçün əngəl olarsa, verməzsə və Allah üçün sevərsə və Allah üçün nifrət eləyərsə, artıq imanını kamilləşdirmiş olar. Artıq imanı kamilləşdirmiş olar. Bax, amma imanı kamilləşdirmək deyir, ha? Burada gör nələri qeyd eləyir. Allah üçün vermək, Allah üçün əksinə verməmək və yaxud Allah üçün sevmək və Allah üçün nifrət eləmək. Bunlar hamısı Allah üçün olarsa, insan Allah üçün sevir, Allah üçün nifrət eləyir, Allah üçün verir, o deyir, imanını kamilləşdirmiş olar. Və bu da deyir, onu deməkdir ki, onun qəlbinin hərəkətləri və əzalarının hərəkətləri hamısı Allah üçündür. Sevgi harada olur? Qəlbdə. Düzdür? Allah üçünlədir. Bax, qəlbinin hərəkətini Allah üçünlədir. Verdi. Bunu da Allah üçünlədir. Əzaları ilə. Nifrət etdi. Sevdi. Bunlar hamısı Allah üçün olduğu zaman əzalar və qəlblə zahirən və batinən daxilində həm də üzdə artıqdır onun imanı kamilləşər. Qəlbinin islahı olar və o qəlbinin islahı da əzalarının islahına gətirib çıxarar. Qəlbdə ancaq Allahın istəyi, Allahın razılığını qazanmaq olar. O qəlbin hərəkətə keçirdiyi əzalar da ancaq Allahın razılığı üçün çalışar. Artıq qəlbini Allah sevgisi ilə doldurduğu üçün etdiyi hər bir iş Allah üçün olar. Çəkindiyi hər bir iş də Allah üçün olar. Qorxar ki, Allahın qadağan etdiyi bir işdə işə düşərəm. Allahın haram etdiyi bir şey düşərəm. Hətta bu o dərəcədə olar ki, deyir, hətta yəqin şəkildə bilməsə belə ehtimal olsa ki, bu iş birdən qadağan olunmuş işlərdən olar, ondan da çəkinər. Az öncə hədisdə nə demişdik? Halal bəllidir, haram bəllidir və şübhəli məsələlər var. Bu adam bu cür olandan sonra artıq o şübhəli məsələlərdən də nə edir? Çəkinir. Ki, birdən o şübhəli bildiyim məsələ haram olan məsələ olar, mən Allahın sevmədiyi bir işə düşmüş olaram. Allah məni sevmədiyi bir işdə görmüş olar. Və ondan nə edir? Çəkinir. Bir ola bilər ki, insanların çoxusu zahirinin doğru istiqamət üzrə olmasında maraqlı olar. Buna çalışar ki, zahirdə əməllərim, hər şeyim qaydasında olsun. Amma daxilinin gözəlliyinə, daxilinin islahına fikir verməz. Ona görə də deyir, bilmək lazımdır ki, qəlbin öz xəstəlikləri var. Bax, o xəstəliklərdən mütləq uzaq saxlamaq lazımdır qəlbi ki, hətta istiqamət üzrə olsun. Qəlb elə bir yerdir ki, ardıq arası kəsilmədən onu xəstələndirəcək, ona zərər verəcək şeylər gəlir daim. Bu gələn silsiləvi bir şəkildə gələn bu xəstəliklər qəlbi zəiflədir. Onun imanını naqisləşdirir. Allaha olan itaətini zəiflədir. Fikir verin, sənin qəlbi zəhərləyəcək, sənə zərər verəcək, imanını zəiflədəcək, xəstəliklərdən daim sənə atır. Daim sənlə məşğuldur yəni. Daim sənlə mübarizə aparır. Daim səni sındırmaq istəyir. Daim səni günaha salmaq istəyir. Daim səni qəlbivi şübhəyə salmaq istəyir. Heç vaxt əl çəkmir səndən. Heç vaxt. Bir an belə. Yatmır. Sən yatırsan, o yatmır. Təsəvvürlə belə bir düşmənim var. Və sənlə daim məşğuldur o. Görsən necə olmalısan. Sən daim ona görə o qəlbivi qorumalısan. Daim. Bir gün yox. Hər gün. Hər an. Ki, hətta ora o silsiləvi bir şəkildə, silsiləvi bir şəkildə gələn xəstəliklər deyir. Ardı arası kəsilmədən. Hardan gəlir? Şeytandan. Ən çoxu şeytandan gəlir. Sən ondan deyir, nə eləməlisən? Mütləq qorumalısan. Yoxsa qəlbin xəstələnir. Qəlbin xəstələndisə, imanı zəifləyir. İmanı zəiflədisə, əssalam. Sənin bütün işlərin nə olur? Alt üst olur. Bütün əməllərin artıq nə eləyir? İstiqamətdən çıxır. Doğru istiqamətdən. Ona görə deyir, bilmək lazım. Necə ki, bədənlər xəstələnir, eləcə də qəlblər xəstələnir.
Və qəlblərin xəstəliyi əzaların xəstəliyindən daha şiddətlidir. Daha təhlükəlidir. Qulun ən çox diqqət etməli olduğu yer məhz onun qəlbidir, qəlbinin salamatlığıdır. Xəstəliklərdən, bəlalardan, şübhələrdən və s. qorumalıdır onu. Hətta Allahla rastlaşana qədər. Hətta Allahla rastlaşana qədər bu hal üzrə olmalıdır. Çünki Allah qatında insana, qula fayda verən ancaq salamat qəlbdir. Bax, fikir verin, qardaşlar. Əməl demir. İbadətlərin çoxluğu demir. Zahiri görünüşün demir. Heç deyil. Allah qatında sənə fayda verən ancaq salamat qəlbdir. Nəyə əsasən deyirik bunu? Allah Azza və Cəllə Quran-ı Kərimdə deyir bunu. Bax, buyurur ki, Allah Azza və Cəllə Şüara surəsi 88-89-cu ayələrdə يَوْمَ لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ إِلَّا مَنْ اَتَ اللّٰهَ بِقَلْبٍ سَلِيمٍ O gün nə var dövlət, nə də oğul uşaq fayda verər. Ancaq sağlam qəlblə Allahın huzuruna gələnlərdən başqa. Nə var dövlət, nə övlad, heç biri fayda verməyəcək. Ancaq salamat qəlbdən başqa, Allah Azza və Cəllə buyurur, salamat qəlblə gələndən başqa. Sən əgər qəlbin salamat deyilsə, qəlbin Allah sevgisi ilə dolu deyilsə, qəlbin Allaha olan itayətləri ilə dolu deyilsə, qəlbin Allahın itayətkar qullarını, Allahın salih qullarını sevgisi ilə dolu deyilsə, əksi varsa, bu qəlb xarab qəlbdir. Və sən bu qəlbdən Allah qatına, Allah qarşısına çıxanda sən xüsran içərisində olacaqsan. Allah qorusun. Ona görə qəlbi ən birinci nə eləmək lazımdır? Müalicə eləmək lazımdır.